Biləsi var rayonunda nələr baş verir? Özbaşınalığın və saxtakarlığın başında kimlər durur? Hektarlarla torpaqlarda qanunsuz göllər yaradanlar kimlərdir? Qanunsuz balıqçılıq təsərrüfatına kimlər nəzarət edir? Su kanal xəttini bağlayaraq bu ərazilərdə qanunsuz balıq saxlama gölləri yaradanları siz də tanıyacaqsınız. Yüksək gərginlikli elektrik xətlərinin alt və ətraf ərazisini su körfəzinə döndürənlər cəzalandırılacaqmı? Ekologiya Nazirliyi və Azərişiq hara baxır? Qanunsuz balıq saxlayan qolçomaqların döydüyü biləsi var sakini kimdən və nədən narazıdır? Çınarlı kənd sakininə verilən bələdiyyə və icra hakimiyyətinin sənədlərində hansı problemlər var? Vətəndaşa ayrılan ərazidə tikintiyə aparılmasına niyə icazə verilmir? Aidiyyatı qurumlar Biləsuvar rayonunda baş verənlərə nə üçün münasibət bildirməkdən yayındılar? Daha ətraflı növbəti həftənin bazar günü saat 21:00-da Ümid TV Azərbaycan kanalının sərbəst efir proqramında.